Salam, sabahınız xeyir olsun, hörmətli tamaşaçılarımız. Baku TV-də xəbər vaxtıda günün ilk buraxılışı efirdədir. Dünyada nələr baş verib? Ukrayna bu dəfə Rusiyanın qaz qurğusuna hücum edib. Qaradənizdə baş verən hücumla bağlı ətraflı bir qədər sonra təqdim edəcəyik. İndi isə saatın əsas xəbər başlıqlarına nəzər salaq. Belarusla Ukrayna sərhəddində gərginlik. Aleksandr Lukaşenko müdafiə nazirinə nə tapşırıq verdi? Biz də yoldaşlarla zəngləşdik ki, gələk bunun arxasıca. Gedib biz o yerə çatanda maşın kanaldaydı. Vətən müharibəsi qazisi su kanalında necə batdı? Hava ilə bağlı xəbərdarlıq edildi. Milli Hidrometeorologiya Xidməti məlumat yaydı. Paris 2024 yay olimpiya oyunları davam edir. İdman yarışlarında bədii gimnastika üzrə qrup hərəkətlərində komandamız uğurlu çıxışı ilə yadda qalıb. Vitse-prezident Mehriban Əliyeva idmançılarımızı təbrik edib. Azərbaycanın birinci vitse-prezidenti Mehriban Əliyeva Instagram hesabında bədii gimnastika üzrə qrup hərəkətləri komandasını təbrik edib. Əhsən, sizinlə fəxr edirəm. Əziz gimnastlar, sizin zəhmətiniz, mətanətiniz və ən yaxşı olmaq istəyiniz sayəsində əldə olunan tərəqqi göz qabağındadır. Məharətinizə, qələbə əzminizə və ən mürəkkəb elementləri zərifliklə yerinə yetirdiyinizə görə sağ olun. Sizə yeni-yeni qələbələr və nailiyyətlər arzulayıram. Sizi sevirəm, deyə paylaşımda qeyd olunub. Xatırladaq ki, Azərbaycanın bədii gimnastika üzrə qrup hərəkətləri komandası Parisdə təşkil olunan yay olimpiya oyunlarında tarixi nəticəyə imza atıb. Komandamız hakimlərin verdikləri xal əsasında 5-ci pilləni tutub. Bu isə Azərbaycan gimnastika tarixində ən yüksək nəticə olub. Hazırda dünyada baş verənlər beynəlxalq hüququn sadəcə güc mərkəzlərinin əlində təzyiq aləti rol oynadığını ortaya qoyur. Heç bir halda digər dövlətlərin mənafelərini qorumur. Belə bir məqamda Türk dövlətləri öz maraqlarını layiqincə təmin etmək üçün əvvəlkindən də güclü həmrəylik nümayiş etdirməlidir və bu tarixi zərurətdir. Xüsusən qərbin bölgə kobud müdaxiləsi Türk dünyası birliyinin vacibliyini ortaya qoyur. Dünyada artan təhdid və çağırışlar ölkələrimiz arasında müdafiə və təhlükəsizlik sahəsində əməkdaşlığın daha da gücləndirilməsini tələb edir. Bu xüsusda ötən ay Qazaxıstanda keçirilmiş və Azərbaycanın da iştirak etdiyi Birləşdiyi 2024 Beynəlxalq Əməliyyat Taktiki Komanda Qərargah təlimini xüsusilə vurğulamaq istərdim. Həmçinin Azərbaycanın hərbi təhsil müəssisələrində Mərkəzi Asiya ölkələrindən olan müdavimlərin təhsil almaları bu sahədə münasibətlərin inkişafının göstəricisidir. Bunlar Prezident İlham Əliyevin Qazaxıstanın paytaxtı Astanada keçirilən Mərkəzi Asiya dövlət başçılarının görüşündə səsləndirdiyi fikirlərdir. Bu, ölkə başçısının Türk dünyasına əməkdaşlığa və birliyə səsləyən ilk çıxışı deyil. Bəs belə çağırışlar hansı təhdidlərə qarşı yönəlib? Həm dini ekstremist dairələrdən təhlükələr var. Eyni zamanda dünyanın müxtəlif qütbləri arasında, o cümlədən Amerika-Rusiya geopolitik rəqabəti çərçivəsində bu ölkələrlə bağlı müəyyən qorxulu planlar ola bilər. Bu ölkələri, yəni türk dilli ölkələri qütblərdən hər hansı birinin mənafələrinə daha üstün şəkildə meylləndirmək cəhdləri ola bilər ki, bunlar mən türk dövlətlərinin inteqrasiyasına qarşı çıxa biləcək təhdidlər kimi görürəm. Amerika Birləşmiş Ştatlarının Cənubi Qafqazda xüsusi strateji hədəflərinin olduğu artıq hər kəsə məlumdur. Rəsmi Vaşinqtonun Azərbaycan və Ermənistan arasında öz maraqlarına uyğun sülh müqaviləsinin imzalanmasına çalışması da bu planın bir parçasıdır. ABŞ sülh müqaviləsinin imzalanmasında vasitəçi olmaqla Zəngəzur dəhlizinə nəzarəti ələ keçirməyə çalışır. Ekspertlər bildirir ki, yalnız bundan sonra ABŞ-nin Azərbaycan və Ermənistan əraziləri üzərindən Orta Asiyaya doğru iqtisadi ticari marşrut yaratması mümkün ola bilər. Ağ evin belə strateji planları isə Rusiya və Çinə qarşı yönəlib. Lakin bütün bunların fonunda Azərbaycanın türk dünyasını birliyə və əməkdaşlığa dəvət etməsi hansısa başqa ölkələrə qarşı yönəlməyib. Azərbaycan və Türkiyə başda olmaqla bütün türk dünyasının ölkələri indiyə qədər hansısa bir dövlətə qarşı planlar cızmaqla yox, yalnız özlərinin mənafələrini müdafiə eləmək, imkanlarını əlaqələndirmək və daha əlbir və bircə gücünlə dünya arenasına çıxmaq haqqında düşünüblər. Bu gündə Azərbaycanın əsas hədəfi, məqsədi
orta dəhlizi daha da inkişaf elətdirmək, Mərkəzi Asiya, Cənubi Qafqaz, Azərbaycan, Türkiyə vasitəsilə Avropaya doğru etibarlı və işlək vəziyyətdə olan bir körpü yaratmaqdır. Azərbaycan Prezidentinin Türk dünyasına çağırışlarının təcrübədə reallaşması isə kollektiv qərbin həm Cənubi Qafqaza, həm də Mərkəzi Asiya ölkələrinə kobud müdaxiləsini bloklamağa şərait yaradır. Baku News-a baxırsız, son günlər Ukraynanın Rusiya ərazisinə hücumları artıb. Bu dəfə ölkənin Qaradənizdəki qaz qurğusu hədəfi alınıb. Ukrayna Hərbi Dəniz Qüvvələrinin spikeri hücumun səbəbini açıqlayıb. Ukrayna Hərbi Dəniz Qüvvələri Baş Kəşfiyyat İdarəsi ilə birlikdə Qaradənizdə Rusiyanın qaz qurğusuna hücum edib. Bu barədə Hərbi Dəniz Qüvvələrinin spikeri Dmitri Pletençuk zərbənin internetdə yayılan videosunu şərh edərkən bildirib. O qeyd eləyib ki, Rusiya həmin ərazidən mülki gəmiçiliyə təhlükə yaratmaq məqsədi ilə GPS saxtakarlığı edib. Hücum nəticəsində 40-a yaxın heyət üzvünün öldürüldüyü vurğulanıb. Bu arada Belarus Ukrayna ilə sərhəddə döyüş qruplarını gücləndirir. Bu barədə Prezident Aleksandr Lukaşenko göstəriş verib. Ölkənin müdafiə naziri isə döyüş qruplarının gücləndiriləcəyi konkret istiqamətləri açıqlayıb. Belarus Prezidenti Aleksandr Lukaşenko Ukrayna ilə sərhəd bölgələrdə döyüş qruplarını gücləndirməklə bağlı tapşırıq verib. TASS İnformasiya Agentliyindən verilən məlumata görə, bu barədə ölkənin müdafiə naziri Viktor Xrenin deyib. O bildirib ki, söhbət Gomel və Mozer taktiki istiqamətlərindən gedir. Müdafiə naziri qeyd edib ki, onlar baş verən prosesləri izləyirlər. Hər cür dəyişikliyə cavab verməyə qadirdirlər. Türkiyədə bir müddət öncə Instagram sosial şəbəkəsinin bağlanması ilə bağlı məlumat vermişdik. Artıq bu məhdudiyyət aradan qaldırılıb. Türkiyədə Instagram sosial şəbəkəsinə giriş qadağası ləğv edilib. Bu barədə ölkənin Nəqliyyat və İnfrastruktur Naziri Abdulkadir Uraloğlu X-dəki hesabında yazıb. Giriş qadağası geri vaxtdan avqustun 10-u saat 21:30-da aradan qaldırılıb. Instagrama girişin bloklanması ilə bağlı qərar avqustun 2-sində Türkiyə İnformasiya Texnologiyaları və Kommunikasiyalar İdarəsi tərəfindən qəbul olunub. İdarə diqqəti sosial şəbəkənin Respublikanın cinayət məcəlləsində nəzərdə tutulmuş bir sıra cinayətlərin törədilməsi riskinə məhəl qoymamasına yönəldib. Yerli mətbuatın yazdığına görə Ankara bu addımı Həmas siyasi bürosunun rəhbəri İsmail Haniyənin iyulun 31-də İranda öldürülməsi ilə bağlı Instagramda başsağlığı ismarışlarının bloklanması ilə bağlı atıb. İkinci Qarabağ müharibəsindən sağ salamat qayıtsa da qəzanın qurbanına çevrilib. Hadisə Abşeronda baş verib. Abbusət Əliyev Samur Abşeron kanalına düşüb. Axtarışlar nəticəsində onun avtomobili tapılıb, lakin özündən hələ də xəbər yoxdur. ...44 günlük vətən müharibəsinin qazisi Abbusət Əliyev avtomobili ilə kanala düşüb. Hadisə Samur Abşeron kanalının Şəfəq qəsəbəsindən keçən hissəsində qeydə alınıb. İddialara görə gecə saat 1 radələrində qazi bu yoldan istifadə edərkən maşın idarə etmədən çıxıb və gördüyünüz bu əraziyə düşüb. Maşını kanaldan çıxartmaq mümkün olsa da qazinin axtarışları davam etdirilir. Hadisə avqustun 9-u gecə saatlarında qeydə alınıb. Qonşuların bildirdiyinə görə o, həyətdən maşınla sürətlə çıxıb. Onlar əraziyə çatanda artıq maşının batdığını görüblər. Abbusət Əliyevə kömək etmək istəsələr də maşının içərisində heç kəsi tapmayıblar. Gecə bir radələrində olubdu. Qardaş, burada Ceren Batan kanalı var, ora düşübdü qardaşımız. Biz də getdiyi arxasından tapaq çıxardaq, tapıb çıxarda bilmədik. Adiyyatı qurumlardan xahiş edik ki, o kanala bir əlac eləsinlər. Bundan ikinci səfərdir. Bir, gözdən əllərin uşağı düşmüşdü. Bu da ikinci qazimiz. Axşam da suyu bağlamışdılar. Səhər tezləndən 7-8 radələr zad olardı, bəlkə də tez olardı. Bəlkə biraz gec olardı, bilmirəm. Maşını çıxartdıq, maşında yox. Hadisə belə olub ki, xəbər tutduq ki, bu adam həyətdən yəni, maşınla çıxıb. Ailəsi mənə xəbər verdi evdə. Ki, yəni, maşının pis halda çıxıb həyətdən. Biz də yoldaşlarla zəyinləşdik ki, gedək bunun arxasıca. Gedib biz o cəhərə çatanda maşın kanaldaydı. Dəti qurumlara məlumat verilib, gəliblər, araşdırma gedib.
Sumqayıt şəhəri stansiya Sumqayıt adlanan ərazidə ilkin ehtimala görə içərisində bir nəfərin olduğu avtomobilin taxta körpü su kanalına düşməsi ilə əlaqədar əraziyə cəlb edilmiş Fövqəladə Hallar Nazirliyinin kiçik həcmli gəmilərə nəzarət və sularda xilas etmə dövlət xidmətinin dalğıc xilas edicilər tərəfindən axtarış işləri davam etdirilir. Hazırda batdığı ehtimal olunan 1988-ci il təvəllüdlü Əliyev Abusət Xanlar oğlunun axtarışları dalğıc xilas edicilər tərəfindən fasiləsiz olaraq həyata keçirilir. Qeyd edək ki, Abusət Əliyev 44 günlük vətən müharibəsində iştirak edib və Prezident İlham Əliyevin sərəncamları ilə bir neçə medalla təltif edilib. O, Sumqayıt Tibb Mərkəzinin təcili tibbi yardım stansiyasında işləyirdi. Hadisənin baş vermə səbəbi araşdırılır. Bir neçə gündür havaların nisbətən dəyişdiyi müşahidə edilir. Paytaxt və bölgələrdə küləkli hava şəraiti hökm sürür. Milli Hidrometeorologiya Xidməti bugün müşahidə ediləcək hava şəraiti ilə bağlı xəbərdarlıq edib. Avqustun 11-də Bakıda və Abşeron yarımadasında eyni zamanda bölgələrdə gözlənilən küləkli hava şəraiti ilə bağlı Milli Hidrometeorologiya Xidməti tərəfindən sarı xəbərdarlıq edilib. Xəbərə görə Bakıda və Abşeron yarımadasında Bərdə, Tərtər, Mingəçevir, Naftalan, Gəncə, Goranboy, Daşkəsən, Göygöl, Salyan, Cəlləbad, Yardımlı, Lirik, Naxçıvan, Şahbuz, Ordubad, Culfa, Neftçalada fasilələrlə şərq küləyi əsəcək. Küləyin sürəti saniyədə 21 metrə çatacaq. Belə hörmətli tamaşaçılarımız, bu saata çatdıracaqlarımız bu qədər. Bizi sosial şəbəkə hesablarımızdan izləməyə davam edin. Qaynar xəttimiz isə sizi maraqlandıran və narahat edən mövzularla bağlı daim aktivdir. Həmçinin ekranda gördüyünüz frekansları yığmaqla Azerspace peyki vasitəsinin bizi həm Avropa, həm də Asiyada izləmək mümkündür. Eyni zamanda kabel yayımında Aztelekom, Baktelekomda 10-cu, Sitinetdə 18-ci, Kənik TV-də 2-ci, KTV-də analog yayımda 12-ci, rəqəmsal yayımda isə 22-ci kanalda, Ailə TV-də isə IP yayımında 66-cı rəqəmsal yayımda 16-cı, analog yayımda isə 13-cü kanalda bizə baxa bilərsiniz. Baku TV, ATV Plus-da da yayımlanır axtarış verməklə kanalımızı tapıb bizi izləməyə davam edin. Təkrar görüşənə dək, hələlik.